Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Vəfa Şərifova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, müğənni Instagram hesabında yeni fotolarını paylaşıb. Fotoda Vəfanın qızı da yer alıb. Onun paylaşımı izləyicilərin marağına səbəb olub. Həmin fotoları təqdim edirik.